Penaşlıkta bak sen. Geri düştü, beni vurup ağzımı burnumu ağızda yıkıldı. Ama Rus ordusu çıkarttı diyende de biz çıkarttık. Şimdi Əbülfəz Bey o dövrdə mən getmişəm prezident ali başkomandan, ama bütün sənədlər hələ Əbülfəz Bey hakimiyyətə gələnə kimi 15 may 1992-ci ildə 164 il Azərbaycanı təpik aldım əzən Rus Sovet ordusunun Azərbaycandan çıxması haqqında protokola mən imza atmışam. Onda hələ prezident seçilməmişdi. Ama o demək deyil ki, xeyr, mən bəli prezident Əbülfəz Bey'in de böyük işler önünde, bir dəfə Allah qoşulsun, mən ordunun çıxması sənədlərlə gələrəm. İnşallah, mütləq, İnşallah. Və hamısın, bəli, prezidentin orada böyük xidməti oldu, böyük də istəyi də vardı. Ama kardeşim, istəyi azdır. Əbülfəz Bey deyirdi ki, mən Təbrizə bayraq çaxacağım. Niyə çaxmadı? Yəni, Əbülfəz Bey'in istəklərini mən müdafiə naziri olarak onu icra eləyib eləmək də borcu mudur? Mən minnətdar qoymuram. Amma Əbülfəz Bey gələnə kimi mən çıxartdım hərbi dəniz donanması. 25%-ə danışmışdı. Çünki 4 Xəzər yanı ölkə, Türkmenistan, Qazaxıstan, sonra Rusiya, bir de biz. 75%-ni götürmüşəm. Həmin Pənah Hüseynovun diktəsi ilə mən çıxan kimi naziriyə gələn, Vahid Əhmədovun sədriyi ilə keçirilən 43-cü cil 6-cı səhifədədir. Orada mənim haqqımda nələr yazıbdılar? Ayıb da içilər. Ayıbdır. Təzə bir dənə detallı deyim, çox maraqlıdır. Buyurun, buyurun. Həmin o 43-cü səhifə, deməli, 43-cü cil 6-cı səhifədə başlayacaqdı, protokol yazılıbdı. Deyir, onlar çoxlu humanitar yardım gəlirdi. Da, xalq gətirirdi. Bəzən, bir Allah, nə deyim Quran haqqı, bir kadın, dul kadın gəldi ağlaya-ağlaya. Nişan üzüğünü çıxartdı, qoydu ki, bunu mənim yazın. Bir 45-ci il müharibəsində əlil olmuş, sağ ayağını itirmiş, ne için yadında sağ ayağını itirmiş, kastel ilə gələn kişi, qolunda, zvezda saat deyirlər onda, qızıl korpusdur. Onu çıxartdı, yazdırdı. Birinci sinifin uşaqları bu boyda şey buldu, şey, şampan butulkasının 10 köpüklərlə dolu cədd, onların hamısı, xalqın böyük bir coşkusu vardı. Orada yazmışlar ki, humanitar yardım sahəsi gələn bunlar talan olurdu. Sonra da yazır ki, humanitar yardım hissəsində 52 milyon rubl artıqlıq var. Məntiqsiz. Bu məndə özü var da, bu videoda var. Deyirəm, hörmətli hakim. Yiyilən şey, azalar artar. Azalar bilir, mən nətəyəm 52 milyon. Mən rəhim... Heç nəyə qanmıramsa da, indi riyaziyyat da yadımdan çıxıbsa, riyaziyyat da hesabı bilirəm axı. 52 milyon rubl var, onda 110-120 dənə qaz 31 maşın düşürdü. İndi deyim, o hardan oldu? 52 milyonu ona görə olmuş, adamlar gəlirdi. Deyir, əhməm, sən başqa dönüm. Verirdilər, bu pul. Mənim adımı oraya yazma. Sabah olacaq, qoxurlar da, ilan bıraqcım. Amma onların biri göpüyünə əl dəyilməyibdi. Mən atamın oğluyam. Mən gözüm açandan haram pul yeməmişim. Orada hər gün, indi bax, təsəvvürlə bizim gül kimbalarımız şəhid gedir. Baş əyirəm. O şəhid qanını görə-görə, sən nazir olaraq, sən əlində olan pulu yemək, üzr istəyir, 1000 dəfə qoy mənim, bütün dinləyicilər, bütün izləyicilər bağışlasın, ondan arvadı uşaqla pahalı suçuya bıraxıb, onunla alveriləsə yaxşıdır. Ayıb da çıxırlar. Mən müəllim olanda düşvət almamışam. Nazir olanda da almamışam. Bax, kişi leytinatda, polkovnika qədər birbaşa mən vermişim. Rota komandirindən, komandoçu korpusa qədər mən qoymuşum. Komandoçu korpusu prezident təyin edir. Dedim, 3800 mənzil paylamışam. Bir dənəsini çıxarsınlar ki, Rəhim Qazıyev məndən istəyib, alıb yox. Bax, həmin o Nəcbəddin Sadıqovun gözündən gəlsin. Ağdər əməliyyatında və ayağına təmiz başqa. Mən ona növbədən kənar polkovnik verdim, 3 otaqlı ev verdim, biraz istifadə olunur, Honda maşını verdim. Allah onun burnundan gilə-gilə gətirəcək Azərbaycan xalqı onu elədi. O mənim pulum döydü ki, Azərbaycan xalqı. Yəni, vallahi nə deyim, deyirlər da, mən gecanı adamamışım ölkədə. 11 ay nazirim işləmişim, 27 ildir dalımcı danışırlar.